Salam hörmətli dostlar, bugün mən sizə həndəsədən ilk mövzunu izah etməyə çalışacağam və gördüyünüz kimi ilk mövzumuz sıxıza haqqındadır. Gəlin artıq suallara cavab verək. Gördüyünüz kimi ilk sualımız budur və mən artıq bu sualın həllini hazır etmişəm. Gəlin burada həllinə burada gördüğünüz gibi A ve C bucaqlarının cəmini almaq lazımdır ilk növbədə. 41 üst değer 28 beraber 69. İkinci 180 bildiğiniz gibi bucağın cəmidir. Həmişə 180 olur ve 180 çıxılsın 69 beraber 111. Burada 3 tane eyni bucaq olduğuna göre 111'i bölürük 3'ə beraberdir 37. 37 üst değer 41, yani B ve C bucağların cəmi 78 bilir ve 180'dan çıxır 78 kalır 102. Cevap D variantı. İndi ikinci suala baxaq. İkinci sualda yeni üst bucağı verilib ve ABD bucağını tanımaq lazımdır. Hörmətli dostlar, burada bir rəqəm verilib, gəlin həllinə baxaq. Burada gördüyünüz kimi AB bərabərdir AC və AC CD-yə bərabərdir. ABD bucağını tapmaq lazımdır X. Biz ilk növbədə 90-ı bölməliyik 2-yə, bərabərdir 45. Bildiyiniz kimi burada 90 olmalıdır və digər x tərəfini tapmaq üçün 90-ı ilk növbədə 2-yə bölürük 45 dərəcə və 45-dən daha sonra 15 çıxanda qalır 30. Variant A. Üçüncü suala baxıb hörmətli dostlar. Üçüncü sualda BD bərabərdir BC, AD bərabərdir DF, B bucağı 80 və FYC bucağını soruşur. Gəlin həllinə baxaq. Burada gördüyünüz kimi 80 dərəcə B bucağıdır və bucaq cəmi 180-dir. Onu gördüyünüz 180-dan çıxsa 80 taparıq digər bucağı X 100 dərəcə. Variant A. İndisə gəlin 4-cü suala baxaq. Burada gördüyünüz kimi Z, Y və T-nin cəmi 160 dərəcədir. Y, C bərabərdir Y, B və X-i tapmaq lazımdır. Çox sadə bir sualdır və gəlin həllinə baxaq. Burada gördüyünüz kimi Z, Y, T 160 dərəcə və X-i tapmaq üçün 180-dan məhz planın cəmini çıxmaq lazımdır, yəni ki, 160-ı çıxmaq lazımdır. Qalır 20 dərəcə. Variant Y. 5-ci suala baxırım, hatırlarsınızda. 5-ci sualda B, A bərabərdir Y, F. Üzüstündən burada F və A hərflər görünmür, amma sizə həllində izah edəcəm daha ətraflı. D, Y, perpendikulyar Y, F. X, Y, Z'in cəmi 280 dərəcədir. X-i soruşur. Budur B, A, Y, F paraleldir. Burada 280 dərəcə X, Y, Z'in cəmi olduğuna görə ilk növbədə D, Y, F-i buradan çıxırıq. Yəni 90 çıxmalıyıq. 280 çıx 90 qalır 190 və X-i tapmaq üçün 190-ı bölməliyik 2-yə, 95 dərəcə. Variant D. İndi isə 6-cı suala baxıq, hörmətli dostlar. Burada da bəzi səbəblərə görə məhz sualın digər hissəsi görünmür, amma sizə həllini daha ətraflı izah edəcəm. B, Y bərabərdir YD, YD bərabərdir AD və AD bərabərdir DC-yə. B 10 dərəcə C-ni soruşur.
Yani indi bura baxaq. Gördüyünüz kimi bəli. B bucağı 10'dur. Bucağın bucağı cəmi 180'dir ve 180'dan çıxırıq 10 kalır 170. 170'i bölse 2'ye 85 edir. Ve 85'den 10 çıxırıq, yani x'i tapmaq için beraber 75 derece B variantı. Hörmətli dostlar, bugünkü dersimiz buydu ve mən sizinle növbəti videolara ikimiz sağlaşın ve növbəti videolarda görüşərik. Hələlik.